kanala abunə olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Tregenta Septem kanalındasınız və mən Septem. Bu dəfəki oyun, qorxulu oyun və hekayə modunda. Kolat, Dyatlov aşırımı haqqında bir hekayə modu oyunu. Yəni ki, bir çoxlarınız eşitmişsiniz, Dyatlov aşırımı adlanan yerdə 59-cu ildə bir qrup tələbələrin, araşdırmacıların, alimləri deyək də gələcəyin alimləri gedir ora və onlar itirlər. Bir müddət sonra onları tapırlar, kamplarını tapırlar, kamplarını tapanda görürlər ki, kamp qurduqları çadır içərdən kəsilib və qorxu şəkilində hamısı kampdan qaçıblar. Və onların meyitləri fərqli-fərqli yerlərdə kampdan bir məqədər aralı, amma çox dəhşətli bir vəziyyətə tapılır. Yəni, kimisə dili yox idi, kimisə hansısa bədən hissəsi qopub. Yəni, çox dəhşətli bir vəziyyətdə tapılır onların bədənləri. Bədənlərin yarısını tapmaq olmur, çünki bunlar qış vaxtında gedirlər. Bir müddət, bir neçə ay sonra tapılır, qış qar əriyəndən sonra, yaz gələndən sonra. Yəni, meyitləri pis gündə olub. Elələri var idi, ağaca dırmanıb, ağacda ölüb, ağacdan düşüb ölüb, ağac ətrafında ölüb, belə falan. Qısaca, çox anormal, çox anomaliya dolu, çox belə sir dolu bir ölüm idi bunlar, bunların ölümləri. Və görürsünüz də, yəni, hekayə modunda dili türk dilində qoymuşam ki, siz bunu başa düşərsiz, oxuyub özünüz, çünki mən bunu onsuz da bilirəm. Və bu oyunu çoxdan almışam, amma indiyənə kimi niyəsə oynamamışam. Və görürsünüz, izah edir, birinci bədəndən ikinci bədən 150 metr arasında, nə bilim, birinin başının dərisi olmayıb. Biri vəbşə içdən parçalanıb orqanları, belə bir temalar olub. 2 ay sonra yaz gələndən sonra deyir, buzlar əriyib və digər meyitlər tapılıb. Their autopsies led to even more bizarre findings. All of the bodies had severe internal injuries. Görürsən, içərdən qanamalar, içərdən orqan zərərlər görüb, orqanlar falan izah edir bunu. Çox qorxulu bir və anormal, anomaliyalı bir hadisə idi. Və hələ də bu barədə bir ümumi qəbul olunan nəticə yoxdur, yəni səbəb. Hələ də bu sirrin üstü açılmayıb. Variantlara görə deyir, güya yerli əhali onları o günə qoyub. Digər variantda deyir, vəhşi heyvanlar. Üçüncü variantda deyir, hərbiçilərin gizlin bazası var imiş orada və gizlin silah orada test edirmişlər. Onlar da onun təsiri altına düşüb. Və dördüncü variant odur ki, yad planetlilər bunu eləyib və ya nəsə anormal bir şey baş verib. Bölüm 1. Yəni, bütün özünüz oyunu oynadıqca, daha doğrusu oyunu izlədikcə görəcəksiniz. Oyun bu arada çox gözəldir. Və... Biz vağzalda düşmüşük. Bizə heç bir işarə göstərməyib hara getməliyik, nə eləməliyik, amma bilirəm ki, irəli getmək lazımdır. Shift-lə qaçırıq təbii ki. Shift-lə qaçırıq. Vağzaldan çıxıb yəqin ki, buralara getməyə mənası var ki, görəsən. Hara getməliyik ümumiyyətlə. Bizə bir işarə verməyiblər deyə. Bilmirəm hara getməliyik. Tak, yəqin ki, bu tərəfə. Bizə normalda... Bu tərəfə göstərirdi deyə, yəqin bu tərəfə getmək lazımdır, qatarların sonuna qədər. Bu arada bu oyunun soundtrack-ı, yəni musiqisi mənim çox xoşuma gəlir. Kim istəyirsə deyərəm adını, rəylərdə istəyərsiz adını deyərəm. Musiqi yəni oyun üçün xüsusi yazılıb, səhv eləmirəmsə. Ya yox, bilmirəm, basa da bilərəm. Və... Bu qarlı Bakı günlərindən sonra, ümumiyyətlə Azərbaycanın qarlı günlərindən sonra, neçə il sonra normal qar yağmışdı. Bu oyun məncə tam yerinə oturar. Bu qarlı abuhavanı yenidən yaşamaq üçün. Tak, bu tərəfə yol var, bir də bu tərəfə yol var. Xəritəmiz yox, bir şeyimiz yox. Ona görə prosta davam eləyə kəşf eləməyə, görək nə tapırıq. Aha, mahnı uzaqlaşır, deməli düz gedirəm, hə? Hə. Bu arada oyun dediyim kimi, oyun qorxulu oyunudur. Yəni, qorxulu oyundur, qorxu oyundur. Və məqsəd Dyatlov aşırımı hadisələrindən sonra baş verir bunlar. Məqsəd onların başına nə gəldiyini öyrənməkdir. Və hər yer ağdır. Uy, bilə, bu nə dala?
Bu nə dala, burdan ara gedirik. Yaxşı, gəlin belə gedək bu qorxulu ağaclar tərəfə. Bana mı geliyorsun? Mənə mi gəlsin deyir. Nə təri? Amma başqa getməyə yer yoxdur. Bunun onun üçün bura gəldim. Hə, nədir bura? Aha, mağara. Bura niyə ağ qar oldu? Yoxsa mənə elə gəlir. Aha. Aaaa! Ara çıxdım amıq. Sonunda görə bildiyim tək şey bir ışıqdır. Sonda görürsünüz de altta yazı. Katılama akıcı bir ışıq. Bədənimi parçalayan acı. Amma hara gedirəm? Hə, qaranlığın içində kayboldum deyir. Siz alt yazıları oxuyun da, yəni bu... Oh, yüzlərimiz qalır. Buna bax. Oy da, nə zordur. Qarın keyfiyyətinə bax. Ay, belə, onu dedim, iz sırası itdi. Tak, babşəm, bilmirəm, hansısa bir tərəfə gedirəm. Qaçım gedim hətta. Hər yer ağardı bir anlıq. Belə də olmalıydı mı, yoxsa... mən nəyisə səhv elədim. Hara gedirəm mən? Oyan amıq, oyan. Oyan ay xiyar, oyan. Oo! Oo! Oo, bu nədir amıq ayaqqabı? Oo, çadır. Çadır. Alov. Bas E. Bastım E-yə. Oh, xəritə verdi mənə. Tam arxandayım. Nə olar yox, bir şey olmasın içində. Ha, bu iç səsidir bunu danışan buna. Hoppa, xəritə götürdük. Aha. Bu arada bilmirsinizsə, bilmirdinizsə, kolad rus dilində xolod kimi səslənir. Xolod isə cey deməkdir, şaxta, soyuq. Və yəqin ki, tam əlaqəlidir də bu, yəni qış, soyuq, xolod. Bölüm 2. O, nə tez bitirdik birinci bölümü. İnsanlıqdan tutmağa heç cəhd eləmsiz indiyənə kimi. Görürsünüz də yəqin ki, baş qəhrəman orada aşağıda nə danışır? Bilmirəm, monologdur bu, öz-özünə danışır, yoxsa hekayə kimi danışır bunu və buna dala. Buna dala. Uzaqdakı qırmızı ışıq nədir? Adamdır, nədir orada uçur, yoxsa bu ışıqadır? Oy da, heç sinə başa düşmədim. Aha, M düyməsini... Fənər, fənərdir. F fənərdir. Fikir verin kölgəyin yansıtmaları. Yaxşı, F fənərdir. M düyməsindən xəritədir. Biz indi durduğumuz yer... Gördüyünüz kimi burada... Aha. Aha, nə gözəl, nə gözəl, nə gözəl. Bizim indi durduğumuz yer buradır. Niyə belə cırta-cırt eləyirsən sən? Orada izlər var, izlər o tərəf aparırdı. İz, heç izlərin arxasıca getmək istəmirəm. Deməli, fikir verin, sol tərəfdə bizə tezliklər verilib. 37 dərəcə şimal, 62 dərəcə şərq. Və 7 şimal, babşım, biz o həmən o 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 9 dənə nöqtəyə getməliyik. Aha, yaxşı. Ən yaxınlıqda hansıdır bizdə? 45, 14, 62, 51, 69. Nə? 66 ala. Hə, 14. Ən yaxınlıqdakı 14. 14, yəni bu. 14,
14.83 14.83 14.83 14.83 14.83 Aha, bura. Aha. Heç nə başa düşmədim. Neysə. Tak. Hayatı bilgiləri üçün F tuşuna basın. F1. Aha. Sol shift ilə yoğun karda koşmak yorucu olacaqdır. Temponuzu mövcud koşulara fəaliyyət tuşu. Diləyiniz hər hansı bir nesnəyə şəhərət tuşu ilə yaxından baxa bilərsiniz. F, fənər, M, C pusulayı. Mahalleler, mahalleler, raporlar, günlük, seyir dəftəri. Deməli, xanımlar və cənablar. Aha, deməli bu rus dilindədir. Bu rus dilindədir. Deməli, sız sevirdi, yəni şimal, yuq, cənub deməkdir. Tak, bu cənuba gedirik də deməli biz. Biz amma şimal lazımdır, hə? Ya, yox. Tak, 43.95 43.95 Yox, gəlin 54.61 Ayda, hansına gedək? Sırayla bəlkə gedək? 34 şimal Yox, 37 şimal 37 şimal 37 şimal 62 37-62 təxmini buralardadır. Oh, 5 dənə daşın ortası 37 şimal 62 cənub. Yaxşı. Yaxşı, yaxşı. Biz bəs xəritədə özümüzü görə bilirik. Biz xəritədə özümüzü görə bilirik. Mən başa çıxa bilmədim. Dağlar bu tərəfdə amma aha bu tana da dayan, yox. Aha, yaxından belə uzağı görə bilirik. Ha, yaxşı. Bizə bu buranı göstərdi. Onda belə çıxır ki, ada xəritənin cənubu budur da. Xəritənin cənubu budur da. Nə gözləyirsən? Burası bu niyə N yazır? Bəlkə mən N-lə N-i N-lə N-i N hərfindən E hərfini bəlkə mən səhv saldım. Bəlkə cənub şimal şimal nə mala? Nəm valla. Başa düşdüm. Cənub belə. Okey. Tak, bu nədir bu daş? Aha, 35N 50E. Yaxşı. Burada nə var ki 35-nin 50-nin? 35 35-nin əlaqəli heç bir şey yoxdur. Və orada nəsə qırmızı ışıq görürəm. Heç xoşuma gəlmir ha. Bu da nəsə qəribə bir işarədir. Nə işarəsidir bilmirəm. Tak, mənə nəsə deyir ki, yəni 5-ci nöqtəm deyir ki, mən ora getməməliyəm. Amma oyun bizi ora aparır. Məcbur. Ona görə gəlin bir dənə gedəyin. Ümid edirəm kimdənsə qaç... Ümid edirəm kimdənsə qaçmaq lazım olmayacaq. Bu nədir burada? Meteoritdir, nədir bu? Bu nə işarələrdir yerdə adam şəkili? Nədir bu? Bas E düyməsi. Qayd edildi. Aha, deməli tema nədir uşaqlar? Mən bunu beləcənəz yaxınlaşdırıram. Türk dilində siz o oyunu dayandırıb oxuyursunuz. Yəni, mən bunu oxumaq axotum yoxdur. Mən bunu oxuyub sizə təxmini izah eləməyə çalışacağım. Aha, not dəftəri de... Oy bilə! Ay, qorxdu mu ya amıq? Bu nə dala? Oy bilə! Ay, pox yedim, qələt elədim! Tak, o nə idi qaçan? Adam ruhları idi qaçan. Ətağa adam ruhları idi qaçan.
Yaxşı, buranı qoydum. Buranı kəşf elədik. Bunu bitirdik. Növbətisi 37, cənuba tərəf getdikcə artır. Növbətisi 43, 95. Neyse, gəlin belə eləyək. Prost hansısa tərəfə gedək, axırda Gevarasa çıxarıq da. Ama. Tak, gəl gedək. Gedək görək burada nə var, yaxşı. Mən hiss edirəm ki, bu oyunda çox danışacağım. Dəhşət çox. Çünki oyunda yerimək çoxdur. O yerədiyim müddətdə prosto içimə soxub durmamalıyam da, nəsə danışmalıyam. Deməli, burada, oyda, bu, burada raporlarda, yox, mahallelər. Yox, raporlar idi, yoxsa günlüyüdü. Seyir dəftəri idi yoxsa. Hə, seyir dəftəri. Seyir dəftərində Qaqaş nə yazıb? Yazıb ki, mən gəldim bunları axtarmağa. Gəldim yerli əhalidən soruşdum ki, bəs nə nədir falan feşməkan. Yerli əhali dedi ki, ged ofçu evinə. Ofçunun balaca evi var, domiki var. Ged o buraları yaxşı tanıyır, ged ondan soruş falan. Bu institutdan gəlibdi, institut. Yəni araşdırma mərkəzindən, institutundan. Deyəsən o Cətlov qrupu da. Bu arada bu gəlib burada itkin düşüb sonra ölən qrupun adı Cətlov qrupuydu. Sonradan həmən öldükləri aşırımın adını Cətlov aşırımı qoyurlar. Bu arada bunun filmi də var. Cətlov aşırımı, rusların çəkdiyi. Və itə tök bəlgəsəl var, onlara da baxa bilərsiniz. Hə. Xəritədə mən hardayam və təbii ki mən görməyəcəm özümü. Bəlkə bunu düzəltmək olur. Nəysə, yox, göstərmək olmurmuş. Hə. Bolşim, səni seçdim. Kim seçdi? Sən qeyri-adisən, tam mənim kimi. Ayda, nə deyir hala, nəsə, kimsə məni gözləyir, istəmirəm, gözləmə, xahiş edirəm. Artıq dərəcə xahiş edirəm, gözləmə. Hər nəsənsə, hər kimsənsə gözləmə. İmkan ver, rahat gezim. Hə, gəzim. Başım, institut bunları göndərir. Daha doğrusu, institutdan olurlar. Biz də onları axtarmağa gəlmişdə bir növ. O Qaqaş da gündəlikdə onu yazır ki, bəs biz hələ fevralda tapa bilmişdə adamların meyitlərini falan. Səhv eləmirəmsə, xatırladığım qədər. Bura nədir belə? Ooo, canavar səsi. Dax, buradan bura düşə bilərik. Bir də düz gedə bilərik. Gəlin birinci düz gedəyin. Baxarıq da sonra. Burası bu adam nəsə tez yorulur. Özləri təngi nəfəsi olur ki. Oy bilə, bu nə dala qaranlıq. Bura niyə belə qaranlıq çöktü? Aha, heç xoşuma gəlmədi bu işarələr. Bunlar varsa deməli nəsə pox var. Bu arada bunlar yerli əhalinin atributlarıdır, totemlər, buna totem deyirlər. Yəqin ki, bir çoxunuz tarix kitablarında totem sözünü görmüşsünüz, eşitmişsiniz, oxumuşsunuz, görmüşsünüz. Neçə dəfə dedim görmüşsünüz sözünü. Nəsə kağız səs eşitirəm. Deməli, səhv eləmirəmsə, xatırladığım qədəri ilə burada, yəni bütün bu gəzdiyimiz yerlərdə kağızlar var. Kağızlar dediyimiz bu günlük, günlüyün parçaları, kağızları. Və onları biz tapmalıyıq. Tapdıqca hekayəni tamamlayırıq. Və bu dəqiqə belə çırt-çırt səsləri eşidirəm. Və biz fanarı yandırmamışıq. Çır-çır səsləri eşidirə. Oh, qırmızı lampışı buradadır. Çır-çır səsləri eşidirəm. Haradasa buralarda kağız var. Ya, yox. Aha, indi gəl mən bu kağızı axtarım, tapım.
Aha, bu nə dala? Xizək, aç, bir də eynəklər. Bu nə dala? Azad, Svobodna kosmodromunun üstündə qəribə işıqlar. Sirli işıqlar. Oxuyarsız dayandırıb. Mən də buradan oxuyum. İyulun 4-dən 5-nə keçən gecə göydə çox sirli hadisələr göründü. Şahidlər görür ki, nəsə parlaq sarı işıq görüblər göydə. Havada bir neçə dəfə fırlanıb, şəhərin üstündə fırlanıb, xaotik tərpənirdi, tez istiqamətini dəyişirdi, sonra dayandı və yox oldu. Mayor Girka, təcrübəli pilot, deyir ki, bəs indi, biz bildiyimiz heç bir obyektlər belə uça bilmir. Hərbiçilər isə hadisə ilə əlaqələrini inkar edirlər. Buydu kağız çıra-çır eləyən. Ha, çıra-çır eləyən kağız yox oldu. Və biz hardayıq? Maraqlı sual. Nəysə, prosto gedək. Prosto gedək. Danışıqlar. Niyə dan... Oy, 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 amma yox, qızdır, qəşək görünür. Bu şey qorxulu deyil, ona bax kimsə qaçır orada. Bu nə dala? Bu nə tüstüdür, bu nə dumandır? Bu nə dvijeniyadır? Bu nə mahnıdır? Qulağım batdı. Tak, kilsə. Kilsə dəyəyin ki o. Kilsəyə oxşuyur azından. Dağılmış kilsə yaxşı. Xəritədə düşdüyü yer. Yox, düşmür. Deməli, özümüz gedib oranı kəşf eləməliyik. Okey, kilsəyə gedək. Onsuz başqa belə... Nə cırt? Qulağım indi nə səsə cırt-cır elədi. Xoşuma gəlmədi. Deməli, bu oyunun keçilməyinə baxmışam və çox... Oy, sənin ananı sən nəsən, ala! Nə oldu, amma? Xilişdin, qaldın orada. Hə, nə oldu? O nədir? Sən nəsən, amıq? Ay, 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 yedi məni. Görəsən, qaça bilərdim onun əlindən. Deməli, bizim bu oyundakı düşmənlarımız, bax bu, bunlara nə ad verin bilmirəm. Bu qəribə varlıqlardır və bu məni burada öldürmüşdü, bəs indi hanı? Yox oldu. Ay, o, ha, tökülüşdü elə mənə, yox oldu. Mənim elə bəxtimdən də onun yox olmağı, hə. Hanı, bəncəniz buradaydı. Bunlar deməli bəzən itir, bunların ayaqlarından görmək olur. Dən, kisə hara getdi? Kisə hara getdi? Mən vəbşə hara getdim? Kisə hanı?
Belə xoşuma gəlmir da belə sakit oyunlar. Nəsə oy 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 oy. Xoşuma gəlmir belə Divizio oyunlar. Daha doğrusu sakit oyunlar. Divizio olsun, nəsə tez-tez tərpənsinlər, oynasınlar, yisinlər bir-birinə. Eyb yox, icazə verirəm. Amma belə Divizmiviş, amma belə sakitçilik olmasın, sən canım. Bu nə dala? Belə şey mi olur amıq? Dağ deyə bura. Dağ arası, nə bilim, nə deyirlər buna? Kağız səsi eşidirəm. Hə, kağız səsi eşidirəm. Düz mü gedirik? Bak, kilsəni biz nətər keçdik? Biz kilsəyə gedirdik axı. Kağız ardasa buralardadır. Ha, yəqin ki bunun başındadır. Hə? Yəqin ki. Və burada nədir? Qan, yox. Elə bildim qurumuş qandır. Yox, qurumuş qan deyilmiş. Burası torpaq imiş. Aha, kağız tapdıq. Aha. Növbəti kağız. Oxuya bilərsiniz dayandırıb. Aha, canavarlar da var. Çox əla. Bir dənə bu qalmışdı. Seversk Tomsk oblastında qapalı şəhərdir Rusiya Federasiyasının. Tak ta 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 Tom çayının sağ sahilindədir. Atom Energiyanın Atom Energiya Agentliyinin Federal Atom Enerjisi Agentliyinin nəzdindədir. 49-da salınıb 5-ci post şəhəri kimi adlandırılırdı. 56-da şəhər statusu aldı. Bir neçə dənə nüvə reaktoru işləyir və kimya zavodu Uran və Plutoniyanın nə bilim nəyində. Aha, yaxşı. Bu kağız onu deyir ki, burada çoxlu bilət, çoxlu canavarlar var. Onu danışır ki, burada çoxlu atom enerjisi şeyşüyləri var, burada zavodları falan var. Və çoxlu kimya zavodları var. Kilsə hanı bəs? Kilsə o tərəfdə qaldı, yaxşı. Kilsədən biz necə belə uzaqlaşdıq ki? Bundan tullansaq ölərik, ölərik. Təbii ki, ölərik. Təbii ki, ölərik. Bizə qalır kilsə tərəfə getmək. Daha sonra mən istəyirəm kilsə tərəfə gedəm. Xəritədə də düşməyib, xəritədə də özümü görə bilmirəm ki, deyəm, bax, kilsə bu tərəfdədir, da, yəni, gedim o kilsə tərəfə. Azından bir dənə üç bucaqdan falan qoyardılar, da, yəni, ki, bax, bu tərəfdə, yəni. Tak, belə çıxır ki, qayıtmalıyıq. Və o yeriyən xiyar hara getdi, bilmirəm, da, yəni. İzi toz da qalmadı. Yox, mən əslində davam edə bilərəm kilsəni görməmiş. Amma kilsəyə getmək istəyirəm, çünki birinci oranı gördük və orada nəsə ətrafda duman falan vardı və qızın ruhu ora qaçdı. Ona görə istəyirəm bilmək nə baş verir orada. Həm də ki, mənə elə gəlir ki, mənim ürəyimə elə damıb ki, o bu xəritədə qeyd olunan nöqtələr var, onlardan biridir. Nədənsə mənə elə gəlir. Çünki ruhların biri, ya fikir verdiniz, biz ortaya girən kimi ruhlar hərəsi bir tərəfə dağılışdı, ruhun biri o tərəfə qalsıdı elə. Ona görə gedəyin o kilsənin yanına. Prosta birinci bura çıxaq görək kilsə haradadır mən. Hə, kilsə buradadır da hə. Mənim kilsənin yanına necə gedim bu tərəf mən? Kilsə bu tərəfdədir, belə çıxır onda aşağı ilə yol yoxdur. Bax, biz aşağı ilə gəlmədik, yuxarı ilə gəldik. Tak, bu arada tullana bilmirik burada. Məntiqlidir də yəni. Niyə tullanasan ki, adi gedə bilirsən sən? Aha, kilsə deməli bu tərəfdədirsə, kilsəyə biz o tərəfdən gedə bilərik. O tərəfdən dağlıqdır.
Onda ev yox da, gəldiyimiz yerə bir də qayıdaq. Gəlirik ki, xiyar burdadır. Ha, nəsə çox pis səs çıxdı, deməli nəsə var. Ha, burada dağılıb, belə, burdan keçmək olmur. Gərək o tərəflərdən ardansa keçəsin. Ona yer gəlin burayla davam eləyək, ümid eləyək ki, nə vaxtsa gedib kilsənin üstünə çıxa bilərik. Açıq ərazi əslində belə dağlı ərazidən daha yaxşıdır. Dağlı ərazidən bilmirsən nə gözləyəsən. Zəhləm gedir həmişə oyunlarda dağlı ərazi, çünki çox qarma qarşıq olur. Bir dənə səhv yerdə döndünsə aya baxın nə zordur. Aha, aha, bu nə səs idi, burada haradasa dviz var nəsə. Bir dənə skrimer rarca olmasın bu oyunda. Başqa heç bir şey istəmirəm. Eynəyimi qırmaq istəmirəm yenə. Aha, kilsəni görürəm. Kilsəyə keçid yerini görmürəm amma. Qabaqlarda yəqin ki, nəsə keçmək üçün yer olar. Bax, buradan yol var, buradan yol var. Bunun içi ilə yol var. Və məcbur o yolları seçməli olacaq. Böyük. Ədə bəsdir da, canavar səsləri hər dəfə şey elədiksə bütün tüklərim irpə gedib, bədənim irpə gedib. Bax, bura biz girdik də elə bil. Ha? Yoruldu, başı fırlandı adamın. Arada belə başı fırlana bilir, başı fırlananda heç nə eləmir. Yəni, donub qalır. Dayan, bura gəldik biz, bura getməyin mənası yoxdur bəy. Bura gəldiksə, onda aşağı ilə davam edirik də, yəni bura gəldik, buradan kağızı götürdük, sever, hansı şəhərin adı, şəhər haqqında kağızı. Onda davam edirik burayla. Yoxsa eyni yerdir. Yox, eyni yer deyilmiş. Eyni yer deyilmiş və düz yerə gəlib çıxmışıq. Bu nədir? Daş. Mən də temayam, daş görüb sıraz dayanıb baxıram. Aha, körpü, əla, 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 əla. Kilsə tərəfə keçməyə körpü də tapdıq. Daha hızlı getməlisən, geri pek zamanı kalmadı. Hə, qaç, qaç, yəqin deyir ki, yolu bul, ben bul, yoxsa cəhənnəmi üzərinə salacağım. Nə amıq, niyə? Hə, oy bilə, yaxşı, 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 qaçıram, qaçıram, yaxşı. Qaçıram, qaçıram, əsəbləşmə. Yəqin ki, o duman bizi öldürəcək, ona görə deyir, qaç. Başqa buna izah tapa bilmirəm, yəni. Qaçıram, yaxşı, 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 qaçıram, əsəbləşmə. Yəni, əsəbləşmə. Bu, bizlə kimsə danışır ola bilər, yəni ruhdan zatdan danışır bizlə. O bizi tırkalayır, tələstirir. Bax, burdan aşağı yol var, bir də belə. Yaxşı, indi hara çıxdım mən, heç xəbərim olmadı, ara gəldim. Kilsə hardadır? Hə, o tanan qabaqda. Yaxşı. Yaxşı, kilsə də qabaqda. Gedəyən kilsən yanına. Ya aşağı ilə gedirik. Əslində bütün yollar hamısı kilsəyə aparır bu dəqiqə, mənim gördüyüm qədər ilə. Əsas odur ki, o xiyarlar gəlməsin, lampışqaya reaksiya verən. Aha, kilsəyə tərəf gedirik, kilsəyə yaxınlaşır. Deməli, o boyda yolu biz əhatə elədik, prosto kuruq vurduq kilsəyə gəlmək üçün. Mən də bayaqdan elə biləm ki, daha asan yol var. Deməli, hər şey göründüyü kimi deyilmiş. Və ona da orada çöp görürəm yenə.
Çöp dediğimiz totem görürüm. Çöp nerede ala? Tak. Kilsə də bizi çağırır hər dəfə zil səsləri ilə. Gəlirəm, gəlirəm, gözlüyün, səbir edin. Aha, burada yol var imiş, əməli başdı və hər yerin yenə dumanlandı. Yaxşı, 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 qaçıram. Oy, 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 sən nə edin orada? Olar mı sənə dəymiyim? Aha, qayd ediliyor. 28 fevral 1959. Səyahət dəftəri. Aha. Toz ağacların küncündə tapdıq ilk bədənləri. Aha. Göründüyü kimi orada balaca tonqal qalıbmış. Dar çalışıblar ki sinələr. Bədənlərin üstündə ancaq alt paltarları var idi. Aha. Bədənlər hər 100 metrdən bir olubmuş. Və onların bədəndə vəziyyətləri göstərirdilər ki, palatqaya qaçmağa çalışırdılar. Ya bunlara təhlükə itdi, bunlar qaçmağa vadar edən təhlükə və ondan sonra qrup palatqaya geri qayıtmaq istəyibmiş. Ya da ki, tam əksinə nəsə başqa bir şey olub, meşənin içindən nəsə bunları tapıb, bunların arxası da düşüb. Bu dəqiqə çətindir əslində demək nə baş verdiyini. Bütün bədənlərdən biraz nümunələr götürmüşəm laboratoriyada kəşf eləmək, araşdırmaq üçün. Aha. Şəhərə girdim. Neyse, onu danışır ki, şəhərə getdim kəşf eləməyə. Tak, arxamızda yoxdur keçinə. Yox, yoxdur, şükür. Tak, buralarda zatda da yoxdurlar ki. İkinci mərtəbəyə çıxa bilirik. Yox. Xəritədə nədir bu? Oo! Aa, hara gəlib çıxmışıq? Aha, kağızı buradan tapdıq. Bundan da kağız tapdıq. Buradayıq bir də. Ayda, keçə getdi, aradan çıxdıq ola. Şu. Aha, kilsənin yolunu bir dəqiqə araşdırıram. Kilsədən çıxan kimi yol var. Sol, sağ. Aha. Gəlin belə eləyək. Mən bu hissəni burada bitirirəm. Bu hissə olsun bizim üçün həmişəki kimi ənənəvi olaraq test bölüm. Yəni siz bunu bəyənsəz, mən bunun davamını çəkəcəm. Bu oyunu da doğrusu. İzlədiyiniz Kolat oyunuydu. Kolat. Ha, Kolat oyunuydu. Dyatlov aşırımı haqqında, Dyatlov ekspedisiyası haqqında. Qorxulu oyunudur. Hekayə modundadır. Bəyəndisə like atmağı unutmayın, şərh yazmağı unutmayın. Sizin reaksiyanızdan biləcəm. Davam edeyim ya yox. Mən isə burada sizinlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.